Salam dəyərli izləyicilər, Hökməli Qobu yolunda Mircalal marketin yaxınlığında, svetoforun yaxınlığında əsas yoldan 100-150 metr içəridə bax belə bir səliqəli, qəşəng 3 otaqlı evimiz çıxdı satışa. Üzr istəyirəm, 4 otaqlı. Çox səliqəli bir evdir. Onu da vurğulayım ki, evimiz tam əşyalı veriləcək, təmiri ideal vəziyyətdədir, şəxsi bir evdir. İlk öncə qonaq otağını təqdim edirəm sizlərə. Bax burası bizim təqdim elədiyimiz evin qonaq otağıdır. Heç bir əşyaya əl vurulmayacaq. Burada bir yataq otağı var. Görürsüz. İkinci yataq otağı buradır evimizin. Burada isə əlavə bir uşaq otağı var. Deməli 4 otaqlı evdir. Dediyim kimi tam əşyalıdır. İstilik sistemi kombidir göstərim. Əlavə kondisioner quraşdırılıb evimizə. 100 100-lük kondisionerdir. Bura isə mətbəxdir evimizin. Mətbəx də çox qəşəngdir, səliqəlidir. Sonda həyətini də göstərəcəm evimizin. Burası da bax evimizin həyətidir. Gördüyünüz kimi bax çəni, kombisi, əlavə kondisioner. Həyəti də çox səliqəlidir, gözəldir. Qapısının ağzına qədər asfaltdır. Yoldan da 150 metr içəridədir. Əlaqə saxlayın, gəlin inşallah. Qiymətini deyirəm, qiymətin 78 minə satışa çıxardırıq. Real alıcıya yerində real endirim eləyək, xahiş edirik. Yəni evə baxmamışdan qiymət söhbəti eləməyin. Çox səliqəli bir evdir. Tam əşyalı qalır. Gördüyünüz hər bir şey yerində qalacaq. İnşallah gözləyirik.